Bak canım bak. Bak ne günlerdi. Bizim günümüz nerede burada? Heyvan burada su içebilir. Heyvan. Bu çaydan biz aparız. Çaydan verdi özümüz. Şimdi bak ne günler. Al özümüzü yiyebilmiyor bu çayda. Bak. Bizim problemimiz bizden 5 kilometre aralıda olan Lerikin Plan kəndində yerleşen 10 ildir fəaliyyət göstərən broiler haqqındadır. Deməli bunlar kəsim olur da orada. Məsəl üçün cücələri yeşdirdə mücrənin kəsimi lazımdır. Bir gündə məsələn minlərlə cücəni kəsdilər. Cücənin kəsəndə onun iç halatı meydana çıxır, tükü meydana çıxır, nə bilim o at qutları meydana çıxır və ya ölü cücələr meydana çıxır. Bunlar həmin bu cücələri yandırırlar. Kəndin mərkəzində elə kəsim çexinin yanında yandırırlar və bu yandırılan zamanda həmin o sərt üfünət meydana çıxır. Bu sərt üfünət də çox vaxt gecələr eləyirlər. İnsanlar yuxuda eləyirlər, elə bilirlər ki, sanki gecələr, gecədir heç kim görməz də bunu. Yəni bu məqsədlə gecələr çox vaxt eləyirlər, amma düşünmürlər ki, gecə, insanlar gecə də nəfəs alırlar, yatanda da nəfəs alırlar, gündüz də nəfəs alırlar. Yəni ən azı 7 ildir biz bu üfünətdən zara gəlmişik. Bax, yəqin hiss eləyirsiniz, özünüz də mən dayana-dayana danışıram. Nəfəs yollarımda çox problemlər yaranıb. Məndə belə bir dənə xasiyyət də var. Vörnümə gələn kimi mən yata bilmirəm. Durub ayılıram, mən nəyinə məliyəm, özümü asmalıyım. Asandan sonra televizorda çıxır, arva dəli idi özümü asdım. Mən dəli deyiləm, mən normal insanam. İki uşaq anasıyam. Yaşım da 58, mən nəyinə məliyəm. Biz, mən yoxu, obşi millət. Camat baba oldu yaxı. Bu nə bir dənə sarımcan çəkir. Nəfəs bölümünü məndə yaranır. Mən deyirəm də, məndə bağırsaq xəstəsiyəm. O da, siz özünüz də biləsiniz, o da psixi təsir edir. Adam bir damcı çörək tapır, bir damcı evində yesin da o. Belə də, yesin evində bir damcı. Onu da biz yiyə bilmirik. Neyə sənə qurban olum? Mən, biz ne, kimə müraciət elə biz bilmirik. Demirik, azadlıqdır. Biz də azad yaşamaq istəyirik. Biz demirik ki, İqvar orada o zavodu çıxarsın, bağlasa mən orada zavod salam, böyləm ki, biz də yaşamaq istəyirik. Mən özüm ürək xəstəsiyə adamım. Mən yata bilmirəm. Pəncələri bağlayıram, ürəyim tutulur. Dözə bilmirik də, çox iyim elir. Murda iniyor, necə deyim, yatmaq olmur, Allah yandırsın. Mən özüm də xəstə adamım. Bax, titriyib, bax, mən özüm xəstəyim. Mən doy nə deyəm, dözmək olmur. Bax, su yoxdur, çayda suyu gətirirdik, paltar yuyardık, indi o da yoxdur. Quyularda su yoxdur, sonra bu da buradan çıxıb. Onlar məhvilədilər hamı. Boraqdılar hər şeyi çayın içinə, o da yoxdur, o su da yoxdur. Bununla bağlı biz çox şikayətlər eləmişik. Ümumiyyətlə, Ekologiya Nazirliyini də çox biz bura dəvət eləmişik. Çox dəvət eləmişik. Məsələ budur ki, bu həll olunmur. O həmin o kəsim seyxinin də rəhbəri, deputat, Lerikin deputatı İqbal Məmmədovun qardaşı Çingiz Məmmədovun adınadı, onun oğlu oranın rəhbəri olmalıdır.